Salam, hörmətli tamaşaçılar, efirdə İTV xəbərdir. Bugün Azərbaycanda 20 yanvar faciəsinin 32-ci il dönümüdür. Bu tarix millətimizin qəhrəmanlıq salnaməsini yazdığı tarixdir. Artıq saat 12-ni göstərir, ölkə ərazisində 20 yanvar şəhidlərinin xatirəsi bir dəqiqəlik sükutla yad edilir. Bununla bağlı nəqliyyatın və piyadaların hərəkəti bir dəqiqəlik dayandırılır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qanlı 20 yanvar faciəsindən 32 il ötür, Sovet İmperiyasının Bakıda törətdiyi qanlı qırğının 32-ci il dönümü ilə əlaqədar Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva yanvarın Ümumxalq Hüzün günündə Şəhidlər Xiyabanını ziyarət ediblər. Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva Şəhidlər Xiyabanını ziyarət ediblər. Dövlət başçısı İlham Əliyev və birinci xanım Mehriban Əliyeva ölkəmizin azadlığı uğrunda həlak olanların əziz xatirəsini ehtiramla yad ediblər. Prezident İlham Əliyev əbədi məşəl abidəsi önünə əklil qoyub. Azərbaycanın dövlət himni səsləndirilib. Şəhidlər xiyabanında dəfn olunan hər bir azərbaycanlı vətəndaş Allahdan rəhmət diləyirik. Onlar həqiqət uğrunda savaşdılar. İndi biz yenidən Şəhidlər xiyabanına bağlanırıq. Sözü əməkdaşımız Xanlar Mehdiyevə veririk. Salam xanlar, buyurun eşidirik sizi. Hər vaxtınız xeyir aydın. Bəli, düz 32 il bundan öncə Azərbaycan xalqı bir tarix yazdı. Bizim müstəqillik tariximizi. Və həmin gündən bu günə qədər hər gün bu şəhidlər xiyabanı ziyarət olunur. Və xüsusilə 20 yanvar günü burada böyük bir izdiham yaşanır. Və bu gündə səhər saatlarından şəhidlər xiyabanına gələnlərin ardı arası kəsilmir. Və bir neçə dəqiqə bundan öncə biz bir dəqiqəli sükutla bütün şəhidlərimizin ruhunu yad elədik. Və qeyd eləmək istəyirəm ki, hazırda da burada böyük bir izdiham yaşanır, amma 2 ildir ki, artıq bura gələn insanların üzündə qürur və sevinç hissi var. Niyə? Çünki biz artıq 44 gündə 30 illik işğala son qoyduq və bura gələn insanların arasında 1-ci və 2-ci Qarabağ müharibəsində yaralanan qazilərimiz də var. Onlar da gəlib artıq alınları açıq, başları dik bu şəhidlərin məzarına baxırlar. Məzarı önünə gül dəstələri qoyurlar. Biz də buradayıq. Öz çəkilişlərimizi davam etdiririk. Və bir daha qeyd etmək istəyirəm ki, istər 20 yanvar şəhidləri, istər 1-ci Qarabağ müharibəsində olan şəhidləri, istərsə də 2-ci Qarabağ müharibəsindəki olan şəhidləri unutmadıq, unutmarıq və unutmayacaq. Təşəkkür edirik, xanlar.
Tanklara qarşı sinə germək və bədəni ilə sipər olmaq bizə, azərbaycanlılara yaxşı məlumdur. İlhaq olunmaq əleyhinə silahı olmasa da canı ilə torpağının müdafiəsinə qalxmaq ən ali dəyərin ispatı idi. Xalq olaraq Milli Qürur Günü kimi qeyd etdiyimiz 20 yanvar faciəsinin 32-ci il dönümü ərəfəsində hadisə şahidlərini dinləyək. Sovet qoşunlarının hücumu Binə-Qala yolu istiqamətindən yanvarın 19-u axşam saatlarında başladı. Həmin istiqamətdə dinc əhali onların önünü kəsmişdi. Amma elə Azərbaycan xalqının ilk qurbanları da bu istiqamətdə oldu. Onlara yardıma gələn təcili yardım maşınları belə atəşə tutulurdu. Qoşunların şəhərə giriş planı bir neçə istiqamətdən oldu. 32 il əvvəl Şamaxinka deyilən ərazi, Yasamal və Biləcəri kimi müxtəlif yerlərdən eyni anda hücumlar başladı. Hədəf isə bəlli idi. Azadlığını istəyən, Qarabağdakı erməni özbaşınalığına etiraz edən dinc əhalinin susturulması. Küçəyə çıxan və Sovet qoşunlarının Bakıya girməsinə mane olmaq istəyən insanlar silahsız insanlardır. Silahsız insanlara qarşı isə belə bir cinayətin törədilməsi bu tarixdə demək olar ki, görünməyib. Sosial qruplara, həkimlərə qarşı, alimlərə qarşı, çünki qətlə yetirənlər sırasında bu tip insanlar da vardı. O mənada bu fikri qeyd etmək istəyirəm ki, Sovet dövləti öz vətəndaşlarına qarşı miqyası görünməyən bir cinayət törədirdi. Bu dinc əhalinin içində tələbələr də var idi. Onlar şəhərin müxtəlif yerlərində barikadalar yaradıb, tankların şəhərə girişinə mane olmağa çalışırdı. Onlar bunu silahsız, yalın əllə etməyə çalışırdı. Onların Azərbaycanın azadlığına inamı böyük idi. Nə silah onların mübarizə əzmini sındıra bildi, nə də tanklar. Qoşunlar müxtəlif istiqamətdən Tiflis prospektinə daxil olurdular. Bununla yanaşı, əskərlər bu binaların üstündən dinc əhaliyə atəş açırdılar. Amma bunların heç biri dinc əhalinin mübarizəsini qıra bilmirdi. Gənc yaşda sinəsini Sovet qoşunlarına sipər edənlər arasında tələbələr də çoxluq təşkil edirdi. Həmin tələbələrin arasında həmsöhbətləri Mübariz İsmailov və Cavid Abdullayev də olub. Tələbə yoldaşı olan dostlar yaralanana qədər çiyin-çiyinə mübarizə aparıblar. Elə amma mən nəsə ağrı küt hiss elədim. Küt ağrı, möhkəm küt ağrı hiss elədim. Sonra da ayağıma. Buradan ora kimi yarı süründüm, yarı getdim. Kanala düşdüm burada, kanal var idi. Orada gördüm güllə, hər istiqamətdən, bu binaların başından, oradan, hər yerdən, hər istiqamətdən bizi güllə aldı. Bir külüsü özləri atişə tuturdular. Bu kanalda açılar da başlarını çıxara bilirlər. Mənə haradasa bir yalan olmasın, bir 300 metr sürüdə apardılar bir evə. Cavid Abdullayev tələbə yoldaşını düşdüyüləri çətin vəziyyətdən uzaqlaşdırmaq istəyib. Amma dostuna kömək edən zaman özü də ağır yaralanıb. Başımızı qaldırıb baxanda gördük keçmiş 11-ci qız ordan ki, 20 yanvar tərəfdən də bu tərəfdən tanklar gəlir. Demək, obri tərəfdən divarı deşib, Salyanskadan tankları çıxıb ki, demək. Oradan üzbəri gəldi. Sonra köşkdə bu keçmiş avtovaza istiqaməti, keçmiş avtovaza boyusu bu istiqamətdən tanklar gəldi. Eyni vaxtda bunlar bizə mühasirəyə alanda, həm də bax bu 5 mərtəbələrin üstündən, axırıncı mərtəbələrindən, buradan içəridən, eyni vaxtda gülləbaran birdən başladı. Yəni bu dəqiqələrdə bir də baxdım ki, atışma yat gücləni birincində gördüm, kürəyimdən kimsə birincində vurdu. Bu tələbə yoldaşım vardı, Naxçıvanla Mübariz. Ona dedim ki, sən çıx gəlləm, o dönən kimi güllə dəydi ona. Güllə dəyərsən, onu bir neçə metr apara bildim, bir neçə metrdən sonra mənim əlim üstündən güllə dəydi. Əlimdən düşən kimi, əlim üstündə atanda ikinci güllə sifətimdən dəydi. 20 yanvar tarixi yaxınlaşdıqca havalar da soyuyur. Soyuq havada onların yarası daha çox sızlasa da bu mübarizə əzminin bir parçası olduqları üçün özləri ilə fəxr edirlər. 32 il ərzində müxtəlif dövrlərdə yüzlərlə şəhid vermişik. Müstəqillik və torpaq bütövlüyümüz uğrunda. Onlar bugün bizimlə olmasalar da ruhları şaddır ki, xəyalları artıq gerçəyə çevrilib. Bugün doğma Azərbaycanımızın müstəqilliyini bərpa etməklə yanaşı, Qarabağda da zəfərə nail olduq. Bizi hələ qarşıda çox uğurlar gözləyir. Ceyhun Səbahəddin oğlu İlqar Abdullayev, TV Xəbər. 32 il bundan öncə paytaxt Bakıda qırğınlar törədən Sovet ordusunun hərbçiləri Neftçalada da günahsız insanları vəhşicəsinə qətlə yetiriblər. O gecə Azərbaycanın azadlığı, müstəqilliyi uğrunda mübarizəyə qalxan Neftçala sakinlərindən 36 nəfəri ağır işgəncələrə məruz qalıb, biri Bakıda olmaqla 3 nəfər şəhidlik zirvəsini ucalıb. Bakını qana çalxalayan və onu qan içində boğan 11-ci Qızıl Ordunun varisləri o müthiş gecədən 5 gün sonra, yəni yanvarın 25-də bu küçədən Neftçala şəhərinə daxil olur.
ve həmin gün onların şehre girmesiyle kimsenin onu da bilmeyeceği en dehşetli hadiseler törədilir. O gün şehir güllə yağışına tutulur. İnsanlara, yaşayış binalarına ateş açan qan içənlər azadlıq mücahidlərinin qərargahına hücum edir. Əli yalın, günahsız insanların qanı axıdılır. Həmin qanlı hadisədən illər keçsə də, o gecənin şahidləri yaşadıkları faciəni unutmur. 6-7-yə 20 dəqiqə işləmiş, deməli 3 dənə Ural hərbi maşın, deməli bu gəldi 100 küsədən, gəldilər, bax burada dayandılar. Dayanan kimi heç kimi xəbərdarlıq eləmədən, bu gördüyünüz binalara, bu binalara başladılar ateş açmağa. Ağa Sinem Nurettin, deməli Zaporojya maşında getdiyi yerdə tankla, snayperdən hələ orada maşında vurdular, orada da şəhid oldu. Cinayətkar ordunun hərbiçiləri məcburi maşına doldurduqları 40 nəfəri isə Banka qəsəbəsindəki hərbi hissənin hamamını aparırlar. Bu da ən yeni tarixə şahidlik edən hamam. O hamam ki, Rus ordusunun hərbiçiləri tərəfindən bura gətirilən yaralı və yaralı olmayanlar amansız işkəncələrə məruz qalır. Hələ o zaman yenicə nişanlanmış 26 yaşlı Əbülfəz Cəfərov yaralı olmasına baxmayaraq elə bu hamamda vəhşicəsinə qətlə yetirilir. Hamama yığdıqları əhaliyə olmazın işkəncəsi verilir. Həyalları ayrı-ayrı əsgərlərin arasında böldülər və içəri daxil ondan sonra bizi başladılar avtomatın qundaqlarına döyməyə. Döyəndə bu vaxt elə deməli Nefsanın özündə yaralanmış Əbülfəz, Allah rəhmət eləsin, qapının ağzına atdılar. Təxminən 5-6 dəqiqədən sonra adamın səsi kəsildi. Sonra bizə deyə bilir ki, mənim başıma elə bir qundaqlar vurmuş ki, indiyəcə 91-ci ildən indiyə qədər mən həm əzabı çəkirəm. Zəfərə aparan 20 yanvar faciəsindən, tariximizin şanlı və şərəfli səhifəsindən 32 il keçir. 32 ildən sonra torpaqlarımızın bütövlüyünü, ərazi bütövlüyümüzü biz bərpa etdik. 3000-ə yaxın şəhid versik də, ancaq bizim torpaqlarımız yazı düşməndən azad oldu. Biz bu ilə qurur üstü duyuruq. 20 yanvar faciəsində Neftçaladan olan 3 nəfər Şəmsəddin Orucov, Əbülfəz Cəfərov və Nurəddin Ağa Hüseynovun adları şəhidliyi zirvəsinə ucalaraq azadlığın ilk carçısı kimi xalqımızın qan yaddaşına hopub. 36 nəfər isə ağır işgəncələrə məruz qalıb. Sağlamlıqlarını itirərək əlil olanlardan 5-i hazırda həyatdadır. Təyyar Nəsirli, Samir Qubadov, İTV Xəbər, Neftçala. İTV Xəbərə baxırsınız. Hazırda paytaxt Bakıda qarlı hava şəraiti müşahidə olunur. Son məlumatları almaq üçün əməkdaşımız Ceyhun Səbahiddinoğluya bağlanacaq. Salam Ceyhun, bu cür hava şəraiti nə vaxta dək davam edəcək? Buyurun, eşidirik sizi. Salam aydın, hər vaxtınız xeyir. Dünəndən itibarən Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişib. Yağışlı və sulu qar müşahidə olunur. Eyni hava şəraiti bölgələrimizdə də müşahidə olunur. Amma bu cür hava sabahdan etibarən yumuşalmağa başlayıb, ayın 21-i axşamdan etibarən hava şəraiti düzələcək. Amma bir maraqlı məqam odur ki, hər il 20 yanvar tarixində biz belə hava şəraitini müşahidə edirik. 32 il əvvəl Sovet qoşunları 20 yanvar günü dinc əhaliyə, silahsız əhaliyə tanklarla, silahlarla hücuma keçən vaxtı da belə bir hava şəraiti var idi. Və ondan sonra da hər il bu cür hava şəraitinin olması sanki təbiətin də o günü olan şəhidlərimizə qarşı bir yas saxlamaq yoludur. Onu da deyim ki, biz 32 il ərzində müxtəlif dövrlərdə şəhidlər vermişik. O şəhidləri biz daim unutmayıb, daim xatırlayacaq. Allah onların hər birinə rəhmət eləsin. Söz sizdə. Təşəkkür edəcəyim. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Davam edirik. Ümumdünya Səhiyyə Təşkilatının Fövqəladə Hallar Komitəsi pandemiya ilə əlaqədar beynəlxalq səlahiyyətlərə qoyulan məhdudiyyətləri qaldırmağa və ya yüngülləşdirməyi tövsiyə edib. Bu barədə komitənin Cenevrədə yayılan bəyanatında vurğulanıb. Bildirilib ki, nəqliyyat əlaqələrini qadağa etməklə koronavirusun omikron ştamının yayılmasının qarşısını almaq cəhdi səmərəsizdir. Komitə hesab edir ki, ölkəyə giriş üçün yeganə vasitə və ya şərt kimi beynəlxalq səyahətlər üçün COVID-19-a qarşı peyvənd edilməsi barədə sənəd tələb edilməməlidir. Neftin qiymətlərində 2 dollara yaxın artım müşahidə olunur. Sokardan İTV xəbərə verilən məlumata görə, Azərbaycanın Azerilight markalı neftinin bir barelinin qiyməti 92 dollardan yüksəkdir. Euros markalı neftin qiyməti 87 dollar müəyyənləşib, Brent markalı neftin qiyməti isə 90 dollara ötüb. Belə xəbər
İTV Xəbərdən bu saatda çatdıracaqlarımız bunlardan ibarət idi. Sağ olun, salamat qalın.